Şehidarəsinə təyir edir. Gəl, qonşunun suyu basır. Evimizi müraciət eləmişəm. Gələcək, yapma, gəl, yapma. Qarabağ müharibəsində 18 şəhid vermişik, özüm də şəhid xanımıyam, amma kimsə üçün bu vacib deyil. Adamın varsa şikayətinə baxırlar, yoxdursa qalırsan məmur qapısında, get-gələ salırlar. Bu barədə Kanal 13-ə müraciətində Cəbrayıl rayon sakini Qobu Park 2 yaşayış kompleksində məskunlaşan şəhid Nəsir Kəlbalyevin həyat yoldaşı Şəfiqə xanım bildirib. Şəhid xanımı qeyd edib ki, qonşusunun səhlənkarlığı ucubatından yaşadığı mənzil və əşyaları yararsız hala düşüb. Qonşuma şəhid ailəsi olaraq mənzil veriblər, amma bu vaxta qədər üst-üstə 10 gün belə yaşamayıblar bu evdə. Ehtiyacı olmadığı halda niyə alırdı bu mənzili? Ehtiyacı olanlara verilərdi. Söz deyən kimi də şəhid anasıyam deyir. Şəhid adından istifadə etməyə gərək yoxdur. Biz də 18 şəhid vermişik deyə sitəm edir Şəfiqə xanım. Bax, divarlar hara qədər soluqdur, suyu sıxıb yığmışam. Usta gəlir, ustanın vasitəçiliyi ilə pol iyilənmişdi, mən namaziyyədə idim, xəstəmiz vardı, rəhmətə getmişdi. Evə gəlmirdim, bir ay kimi evə gəlmədim, evdə olmadı. Ondan bax, bu günə düşübdü. Hamısını söküb töymüşüz çölə, baxan yoxdur. Jekə deyirəm, jek deyirəm, məndə heç salım yoxdur ki, mən sizə köməkli edirəm. Bax, vəziyyətimiz bu cürdür, mən hara gedim. Mənim imkanım yoxdur, məcburam ki, mən yerim, nə olayım sənə. Ondan başqa mənim imkanım yoxdur ki, mən evə nəsə alıb cil vurmağa, paket vurmağa mənim imkanım yox. Jir də kömək eləmir. Nə bu xanım evi alıbdı, o 16-cı qonşudur, bu şəhid ailəsidir, o da şəhidin anasıdır. Alıbdı, yaşanmırsan niyə alırsan da, bu başqa şəhidlər var. Verilsin də, yazıqdırlar, elə şəhid ailələrimiz var ki, uçub binalarda yaşayır, yazıqdır bu günündə. Bu millət yazıqlar gəlmir uçuzlar. Nə vaxtandı vəziyyət, yəni bu evin? Bir aydı bu vəziyyət olubdu, bir aydı mən bu vəziyyət deyəm ki, qapını pəncərədən açıq qoymuşam, quruyubdu. Gəlib düzədən yoxdur. Üçün məcburam ki, mən nə oynamadım sənə yerə. Mənim imkanım yoxdur. Ki, gedəm mən eləyəm. Təqayyidimi də dayandırıblar. Bilərim, prezidə verdiyi təqayyidə Allahım o bu təqayyidimi dayanıbdır. Şəhid ailəsi sizə? Bəli, şəhid ailəsiyəm. Kəlbalyev, Nəsir Sıracoğlu yoldaşım. Yəni, belə bu vəziyyətdə yaşayıram mən. Nə bilim, qalmışam belə, kimə deyim, hara deyim, məcburam ki, dedim, qoy mən birinci deyim. Sonra lazım gəlsə, prezident partına, Mehriban xanıma, ondan sonra prezidentimizə şəkilləri çıxartdırıb, yollayacağım ki, mən bu vəziyyətdə yaşayıram, mən də şəhid anasıyam. Deyirəm, deyir, şəhid anasıyam, mən neyim? Və sənin bir şəhidin var, mənim gör, neçədən şəhidim var? 44-ün içində qardaşım oldu şəhid olubdur. Ondan əvə oğlum da şəhid olubdur. Ondan yoldaşımın əmrisi oğlu da şəhid olubdur. Nə qədər şəhidim var? Onda mən neyim? Şəhid... Şəhid Kəlbalyev Nəsir yoldaşımdır. 94-də şəhid olubdur. 94-də şəhid olubdur, bəli, yoldaşımdır. 94-ün aprelin 17-sində şəhid olubdur. Sonra əmrisi oğlu Vahid Kəlbalyev, Famil oğlu, o bu qıraqdakı şəkildir. 93-də şəhid olubdur. Bu da İsmailzadə Sevindik, qardaşım oğlu 44 günün içində şəhid olubdur. O birisi yenə əm oğludur, yenə o da 44 günün içində şəhid olubdur. Bəli, bəli, baxın, vətən müharibəsində şəhid olubdur. Yəni biz nə edək, kimə deyək, kimin adamı varsa baxırlar, kimin adamı yoxsa məcbur qalırsan. Siz Qobu Park yaşayış masivində, yəni məsul. Bəli, bəli, burada Jeki çağırdım, Jeki dedim, gəldilər, baxdılar ustalarını, yolladı. Dedi, qadın gəlib düzəldəcək. Gəlmişəm, qadının qızı qoydu mənə düzəltmək. Deyir, o sənin evi düzəlt, bizim evi kim düzəltməlidir? Belə qalmışam, mən çıxılmaz vəziyyətdə. Polu söhmüşük, onlar yolladı üstünə. Evinizin bu hala düşməsi, yəni yan qonşuda yaşayan. Bəli, yan qonşumuzdur. Yaşamır, alan günlə. Mən həmişə onun tərəfini saxlayırdım ki, şəhid anasıdır, 10 gün o adam burada yaşamırdı. Gəlirlər, suyun, çəkin, vururlar, görürüm küləyə atır yerə, yığıram 5 dənə, 6 dənə, yığıram oraya, onunla gəlirlər. Bu adam burada 10 gün yaşamır, yaşam yerini niyə alırdı? O qədər şəhid ailələrimiz var ki, çıx yerdə qalır, muş uşaqları yeyir, darışır yeyir, heylələrini verirsin də, yaşamayacaq. Xəstəsə mən də xəstəyəm. Valla mən də xəstəyəm, mən nə olsun ki, əğusda gəzirəm. Mən də xəstəyəm, o boyda şəhid olan xəstə olmazmı? Təbii ki. Bir nəsildən 18 şəhidimiz var, o xəstə olmazmı? Dilərimizin deyir şəhid anasıyam, mənim görür neçə dənə şəhidim var. Deyim şəhidin adını çəkməyək, görür mənim neçə şəhidim var. Yəni mən neyiniyim, yaxşı bəs, mən neyinəməliyəm ki? Mən bu vəziyyətdən çıxmağa, mənim pollarım hamısı bax, budur görürsünüzmü, baba, hamısı tökülüb gedir bu.
Hamısı burada şişib, bura o qədər gəlməyibdi, burada şişib, az şişibdi. O gün evi tövüşdüm, şöyle görürüm burada şişib. Mən kimə müraciət edeyim bilmirəm. Hara deyim, bir dənə ne o qalıb ki, hörmətli prezidentimizə yazdım. Yani bu həmin o bina mənzil bəl, bəl, bəl. Burada. O bəli, 16-cı bina mənzildi. Nömrəsi də düşübdü. Nömrəsi düşübdü, bəli. Bax odur, çəkildi, gəl götürək, yoxdur, baxan yoxdur, bilmirəm. Quliyeva Zilfinas. Hə. Ben de kalmışım gelemişim, mecburiyet karşısında kalanın sonra dedim, ben çekilir, çağırırım, gelsin, çeksinler. Böyle bu neydi, bu ne oyundu benim başıma çıkılar. Kömek etkileyen yok, bilmiyorum valla. Şirkindetçiler geldiler, baktılar, bizim hiç kömeğimiz yoktu. Biz size hiçbir kömek edilir, bilmeyeceğiz. Kömekliği yoktu. Kalmışım benim, ben neydi? Bu Lilo Hanım, hamısı... Yok, paket idi, paket hamısı. Ha, yani suyun paket idi, ha, siz mecbur. Hem şişeki kalıp çıkartmışıq, o birileriyle mebelin altında olduğuna göre. Görürsünüz mü? Bak üstünün kalıp gidip. Bak üstünün kalıp gidip. Şişirdi suda. Hə. Yani gelmişim ki tapışkalarım üzü suyun içinde. Mebelim harap olur. O mebeli ben kreditimle götürmüşüm. Hiç bunu verip tanımamışam. Mebelin arkası çürüyük dedi. Kabak tələbə de dedi karalma. Aboylar da zaten. Divar kağıtı. Aboylar da bəli. Çok berbat gönderdi. Valla kalmışam ben böyle, ben kime müracaat edeyim? Bunların hamısını siz evi su basandan sonra... Bəli, bəli, şişmiş, iyi gəlirdi. Çok rütbət iyi gəlirdi, çok ağır iyi var idi. Usta yollamışlar jetlər, onunla sökütüymüşdü şöyle ki. Kömək edəcəklər, dedilər ki, qurusun köməkdir. Mən de sonra zəng edirəm, xanım deyirəm, xəstəyə, mən kömək edəməyəcəm. Gəldi yenə bir iki gün qaldı, çıxdı ki, xanım, gəl verəmir. Mən neyim, kime deyim? Hörmətli prezidentimizə deyim mi? Yoxsa mən Mehriban xanıma deyim mi? Kimə deyim mən bilmirəm. Mən necə edeyim ki, mən də insan kimi yaşamaq istəyirəm. Bu nə tapışqa yeyim, mən evin içində rezin tapışqı ilə gəzirəm. Da bu mən də evin neyim mən böyle? Bu da şəhid ailələrinə bu cür yanaşırlar mı? Bu cür kömək edirlər mi? Bu cür hörmətimiz var mı? 44 gündə də vətən müharibəsinə şəhid vermişəm. Onların 92-dən 94-də qədər də şəhid vermişəm. Mən neyim eməliyəm? Mənə dövlət basımız köməkli eləsin. Qaçılın qonu köməkli eləsin. Ya mənə başqa yer versin, köçüm ora. Ya bu evi remont eləsin, versin mənə də. Mənim canım yoxdur valla verməyə. Mən kimə deyim bilmirəm. Da. Haralara deyim, kim mənə deyim bilmirəm. Jekə bəlkə də hiç səfər getmişəm. 3 dəfə getmişəm. Bəlkə bir 10 dəfə, 20 dəfə də zəng eləmişəm. Deyir, bizim qısadımız yox səni köməyə verməyə. Mən kimə deyim bilmirəm. Da. Da bu, axır məqam sizi xanım. Çox sağ olun. Allah sizə razı olsun. Mən sizi çağırdım, bir xanım kimi mənim işlediniz, gəldiniz. Mənim bu şəraitimə bir əncam qılmaq lazım. Aldığım mebellər bir dənə bunları özləri verirdi. Maşın yox, maşını özüm almışam. Yəni, xunu mebellim onlar verirdi. O çürüyübdü, öcə hər şeyim çürüyübdü mənim burada. Kreditin elbinizi qulayıb qutarmamışam mən. Mən kimə deyim, daha burada mən kimə deyim bilmirəm. Bir dənə qaldı ki, xanımımıza telegrama vuram. Deyib xanımımız budur, şəkilləri çəkəm, məktub vasitəsilə göndərəm, qalmışam belə ki, neyinəyəm? Heç kəs kömək eləmir də. Da burdan axı mən eləməliyəm. Da səsimi mən burdan belə uzadıram ki, hörmətli Mehriban xanım, mənə köməkli eləyir. Rih mənə köməkli eləmir, heç kəs eləmir. Kimin adamı var, kömək eləyirlər, kimin yox deyilmirlər. Ayaqlayıb keçirlər şəhid adələrini. Kömək eləyən yoxdur. Kimin dili var, kimin köməyi var, arxası var onun köməklə. Mən yetim qızam, heç kəsim yoxdur kömək eləyələr mənə. Eləyin yoxdur mənə kömək. Mən nə deyim? Bilmirəm mən nə deyim. Söz tapıram, mən nə isə deməyə söz tapıram. 44 günün içində Siyavuş, Kəlbalıyev Siyavuş hümmət oldu bax, şəhid olan. Ondan sonra Vahidkin də Kəlbalıyev. Vahiddir, əmoğludur, famil oğlu. Qardaşım oğlu 44 gün müharibə, vətən müharibəsində şəhid olub. Seministan İsmailzadə, öz yoldaşım oldu 94-ün aprelin 17-si, Kəvaliyev Nəsir Sıracoğlu. Bundan artıq mən nə deyim, kimə müraciət edeyim bilmirəm, kimə nə deyim bilmirəm mən. Nə qədər demək olar, nə qədər zəng eləmək olar, utanıram mən zəng eləyəndə də. Anası gəl qabağımı kəsir, maraq, mənə bağışla, səni mən bağışladım, məni kim bağışlasın, evimi düzəltmək lazım deyil.